Bu da da axışlar hazırı ümləcə. Qaziləri döyürlər. Özləri də sabunçuda ört bastır elirlər. Bu qədər olmaz. Təəccüb göstərirlər ki, qaziyə şikayət eləməsin. Hər gün təəccüblər olur. Hara gəl, nə bu gələk? Döyməyə aparılır. Bax buna. Buna bax. Bax. Kəs eləyirlər. Hazır polisə güvənə. Hazır polisə güvənə. İcazə verin. Zəhmət olmaz. Qəbul edin. Bir dəqiqə səbir olun. Gəlin. Gəlin. Qəbul edin. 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 Keçin qabla, çıxıb gözlü deyəsin. Zaten biz qəbuldan öncə Sabunçu rayon bütün mühafizə orqanlarının hər bir dəqiqə gözlə, bir dəqiqə çəkəsən bir dəqiqə. Baş prokurorun Sabunçu rayon prokurorunu almaq üçün. Zəhmət olmasa, zəhmət olmasa. Biz qəbula gəlmişik. Qazın döyürlər hələ onunla susub. Gəlin qəbul edəcək. Bu gün Allaha and olsun. 4 dəfə başqa bir müdaxilə. Polislər gəlir, təəccüb edirlər, hətə qorxu gəlirlər. Allah Allah. Qazi Ruslan Məmmədov. 5 dəqiqə mən bir dəfə rahatlarla danışacağım. Ondan sonra yaxınlaşın da qardaş. İcazə verin zəhmət. Yox, gəlin ora. İcazə verin, icazə verin. İcazə verin. Bir dəqiqə üzr istəyirəm. Zəhmət olmasa bir dənə icazə verin sözümüzü deyə Cənan Bayan. Ay da. Gəlin. Gözləyirlər sizi. Sizin bütün hallarda göstərdiyiniz cəhdlə biz ora getməyəcəyik. Biz onsuz da özümüz istədiyimiz şəkildə gedəcəyik. Bəli. Yolu boş olun. Gözləyin. Hər şey yolu görmədi. Hər şey yolu görmədi. Nə baş verib həmin gün? Bilirsiniz necədir? Sabunçu polisinə nə baş verib? Danışın. Sabunçu polisində olmuşuq 13-cü bölmədə. Video kadrlar var əlimizdə. Sabunçu rayon prokurorluğuna yaxınlaşılıb, bütün məlumatlar verilib. Sabunçu rayon ərazisində olan bütün hüquq mühafizə orqanları qəti şəkildə tapşırıq veriblər Sabunçu rayon mərkəzi xəstəxanasına. Ekspertizaya ki, bu şəxslərə ekspertiza keçirilməsin. Biz keçən səfər getdik. Orada xüsusi həkimlər qoyublar ki, şəxsən biz oradan uzaqlaşdırsınlar. Və biz əlimizdə videolar ola-ola bütün vəziyyətlərimizi... Bundan yana gəlməmişsiniz. Polis bütün cəhdlə çalışır. Bütün qaziləri, pula satılmış insanları göndərirlər ki, zəng eləyirlər, zəngləri qoyacaq ortaya, səs yazmalarını qoyacaq ortaya. Bütün sübutlar var əlimizdə. Və deyirlər ki, bu adam qazi deyil, yalandan saxtakardır. Mən həmin şəxslərə sual vermək istəyirəm ki, əgər hüquq mühafizə orqanlarının rəhbərliyindəsinizsə, bu adama saxta əlillik verilibsə, belə çıxır ki, Azərbaycan Respublikasında qanunlar saxtadır. Belə çıxır ki, Azərbaycan Respublikasında heç bir qanunla söhbət gedə bilməz. Vəliyev Ağabala, siz orada zorakılıq görmüşsünüz. Nə baş verib? Həkim nə deyir sizə? Nə xəsarət almışsınız? Həkim mənə deyir, burdan üstənəsini sınıb, burun, xütçək, sınıb, aparatımın ucuna kimi qırıblar. Sifətindəki bu çatdağı görürsünüz. Lazım da paltanı da göstərəm. Daha mənə bir yabır elədilər. Bütün gömdür, bütün bədənim. Qarın boşluğuna tümdür. Səbəb nə idi? Səbəb nə oldu? Niyə? Heç bir şeydən qazı. Mənə bak, burdan var. Gəl mənim cərməmi apar, ver. Komandir və təhvir. Çıx get, mənə niyə dövmüşsünüz? Səbəb olmasa, hadisə necə baş verdi deyə bilərsiniz? Gecə biber pizzada oturmuşuq. Biber pizzaya gəliblər, biz təmizlik apardığımız zaman. Mən, qardaşım, dostum, bizim komandirimizdir. Adı Türkdür. Adı da Türkdür. Gecə kamerada var, saat geçir. Gecə dövürlər kapını. Açır o kapını olar. Arka tərəfdən de qabaq əfəndir. Polis yəqin su yox. Nəsə istəyir. Girdi içəri, əllərində kamera olan kameralardır. Var 13. polis bölməsindən kameralardır. Mənim izə dövüldüyüm, izə vurulduğum var. Giriblər içəri kameralarına demişəm, nə lazımdır? Nə istəyirsiniz? Buyurun, xoş gəlmişsiniz. Siz burada nə edirsiniz? Siz burada tədbir keçirdirsiniz demiş ya, bir dəqiqə görsək, gəl çək. Gəlib çəkib ətrafı öz kameralarına. Hər şeydə öz əllərində var. Dedim ki, mənim özüm Qarabağ. Əlilsən, Qarabağ, qazı gəl bura. Təkən kimi, düz.
vurdu məni buradan. Qardaşım gəldi, biri də qarşıladı qardaşımı vurmağa. Birimizin üstündə 3 nəfər düşdülər, bizi döyə-döyə kamerada var. Məni sürdüyüb atırlar qabağa, bütün qulağıma kimi. Ermənin vurduğu qəlbə yerindən o şərəfsiz polis verir. Mən ona şərəfsiz deyirəm, çünki bunun başqa adı yox. Başqa adı yox. Başqa da ki... Bizi döyə-döyə aparırlar, 13-cü bölmədə məni tutur. Bax, onların kameralarında arxivdən də. Əməkdaşlar çıxartsınlar, tutur məni, deyir qazi sən sənə, deyirəm mən, bədəş qalın verdi, mənə qalxdım o qədər, polisin üstündə düşdüm yerə. Niyə? Səbəb, mən gəyib bunun üçün döyüşmüşəm, deyir döyüşümüz ha, özün üçün döyüşmüşəm, neyiniyə? Mənim sinir damarlarım yoxdur, mən əlimi belə işlədə bilmirəm. Niyə? Səbəb nədir ki, mənə döyüşdürlər? Bir dənə səbəb. Mənə səbəb düşünlər, bunlar quldurdular, giriblər mənə qazsama. Mənim orada nə qədər pulum var, hamısını götürüblər, kamerada var, girirlər, bizi sürgəndən sonra obyekti açıb qoyublar, girirlər, sözləri də obyektə çıxırlar, obyektə qalır açıq. Mənim bütün əmlakımı orada, nəyim var, hamısına zərər vurublar, niyə görə? Səbəb buldurdular. Eyvazadə Türk, xəsarət alanlardan digəri. Gözünüzə baxaq. Türk, nə baş verib orada həmin gün, danışın. Nə baş verdi, mən sizin kanala demişəm. Mən xəbərdar deyildim ki, siz məni çəkirsiniz, həmin vaxt mən şok olmuşam, amma hal-hazırda da şokum mənim davam edir. Yəni, Ağabat dediyi kimi, biz işimizin başında onlayn xidmət var, cənab prezidentimiz icazə verib. Hər bir insan gecə 12-dən sonra yemək sipariş verə bilər. Hətta bunların özü də hüquq orqanlarda, mühafizə orqanlarda hamımız acırıq, yemək sipariş edirik, gecə də, səhər də xidmətdəyik biz də. Biz qapını açarla bağlamışıq. Açarla bağlamasaydıq, bəlkə də haqq qazandıra bilərdilər. Yenə də haqsız olardılar. Amma niyə vurursunuz? Biz neynəmişik? Deyin, neynəmişsiniz? Ən pis sözümüz bizim xoş gəlmişsiz olub. Mən Qarabağ əlliyəm olub, qazi sözünü eşidən kimi vurublar. Niyə vurursan sən? Onsuz da erməni vurub, yarımcandı o. O öldü, onsuz da bir dənə cismən sağdı, onsuz da öldü, damarlar patlayıb. Sizin gözünüz orada zədələnib? Bəli, mənim gözümü Çavuncu rayon baş polis idarəsinin böyük rütbəli şəxsə yox. İmin serjant heyəti bizim video görüntülərdə də var. AP-235, ola bilər səhv eləyərəm, o dəqiq deməyim. İstəmir, biz mərdmaz adam deyilik. Biz mərdmaz adam olsaq, özümüzü xəstəxanaya yığıb, xəstəxanaya tökərik kimlərsə. Bizi sadəcə niyə vurublar ki? Bizi niyə vurublar? Bəhanələri pul idi, pul istəyərdilər, verərdik. Azərbaycanlı evdə zəhmət olmasa qəbulda gözləyir. Türkiyənin ayağında axsama yox idi, orada ayağı vurdular, necə vurdular deyilir? Video görüntüdə var, sizlə xahiş edəm. Mən çox da danışmaq istəmə və danışa bilmirəm. Polis rəsmə deyirəm, gördünüz cənab polkovnik. Deyir ki, bəli, gözümdən gördüm, indi onun ağzının payını verəcəm. Elə şey mi olur? Lap heç qazi deyil, cənab polkovnik. Qazi deyil, vətəndaşdır. Polisə hansı qanun icazə verir ki, girib vətəndaşı döymək? İndi mən sizə video kadr göstərim, gəlin buraya. Orada göstərim. Mən onu bütün ictimaiyyətə göstərəcəm, verəcəm. Orada qazini yıxıb piləkənlə təbihləmək ən azından erməniliyidir. Bilirsiniz necə? Yəni, bilirsiniz qardaş, serjant, sən bez nomer maşınla quldursan, bez nomer postpatronla gəlir. 13-cü bölmə eyni şey, 12-ci bölmə eyni şey, Sabuncu prokurorluğunda heç kim yoxdur, Qədir Sabuncu prokurorluğunda müstəntiq yoxdur, axşamdan bu da işləyib tezdən gəlməyibşəm, gəlməyəcək heç kəyə. Xeyr, biz lazım olan yerə ərcədə yazıb vermişik, ekspertiziyə tapşırıq verir ki sizin polis nəfərləriniz, orada heç kim ekspertiz eləmir, bu nə qanundur? Bu nə qanundur? Qardaş, sənə qurban olur. Bir dəqiqə, haralara yazmamışıq. Qardaş, sənə qədər görür, nə qədər orqan var? Mən də deyirəm, baxılmasa, çıx genə burada, genə aksiyalı keçir. Nə aksiyası? Biz aksiya keçirdimirik. Siz adına aksiya qoyursunuz, nə aksiyası? Haqq ədalət olmayan yerdə hüquq mühafizə orqanları heç nəyə yaramır. Qardaş, asaj keçirsiniz, düzdür. Bizim böyük hörmətimiz var polislərə. Ancaq polis adında ləkə olan şəxslər var. 6-8 nəfər. Leytinant zabit rütbəsi daşıyır. Olmaz elə şey. Bildim, buyur. Gel, gel, xahiş edirəm. Bak, bizi qəbula dəvət edirsiniz, mən xahiş edirəm, bütün jurnalistlər bizlə qəbulda olsunlar. Olsun, gəl. Gəlsin, bütün jurnalistlər bizlə jurnalistlər. Çünki əgər şəffaf xidmət aparırsınızsa, jurnalistlər qəbula bıraxacaqlar. Bəli, bıraxacaqlar, bıraxmasınlar, biz də girməyəcəyik. Aynen. O xəyallar dəyəcəksiniz. Bir də qabaq qapıdan, yox, arxadan yox, qabaq. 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 Qabaq.
haqqı demək üçün, bu günləri haqqı demək üçün Daxilişlər Nazirliyinin qabağına gəlmək lazımdır. Yerli hüquq mühafizə orqanlarına tapşırıq vermək lazımdır ki, cəmaatı işgəncə verməyin. Halbuki cəmaatı qaldırırsınız hamısı. Allah'ım olsun, bana bir kala bakılacak. Allah'ım bir bela verirsin. Onlar niye elesin diye. Adamda bir vicdan yaxşı. Bütün cəhətlərini, cənab var. Bütün cəhətlərini xalqı qazilərin əli ilə qaldırmaq istəyirlər. Onlar da o biz ya jurnalistler bizden girip ya biz jurnalistler giren taraftan girip. Bey bize onun için cazı vermeyecekler size. Vermeyecekler biz de girmek. Şikayetimizi edin. Gidin şikayetimizi edin. Kesin aşağı. Bizim kalın. Yakışı yakışı. Kesin aşağı. Kesin aşağı. Aşağı kesin. Kesin aşağı. Baxın, cənab Seycan, biz icazə almışıq, jurnalistlər bizdən içəri girəcək. Siz dedim, axı görsən mənim, hə? Kim bizdən içəri girmək istəyir, jurnalist gəlsin. Sonra ilə bağlı qərar olunur, araşdırılacaqdır. Nə məqsədlə? Görməkləri araşdırılacaq. Qaraqları araşdırmadan sonra məlum olacaq. Hazırda dəvət edir ki, qəbul edək, dinləyək. Rəşad müəllim, dünəndən sosial şəbəkədə bundan bağlı məlumat yayılmışdır. Siz hansısa bir daxilişlər naziri olaraq araşdırma aparmısınız? Əlbəttə. Araşdırma aparı mahiyyəti ondan ibarətdir ki, yanvar ayının 11-də karantin rejim saatlar hansı ki, bir də saat 12-də bitir və həmin obyekt 5 saatlara gəlir. Yəni, nəzərdə tutulan vaxtdan 3 saat sonra əraziyə xidmət aparan polis əməkdaşlar aşarırlar ki, həmin obyekt qanunsuz olaraq, yəni karantin rejim qaydalarına zidd olaraq fəaliyyət göstərir. Və yaxınlaşırlar ki, bunu dayandırmaq lazımdır. Çünki bütün ölkə ərazisində karantin rejim qaydalarına uyğun olaraq norma müəyyən olur. Həmin normaya uyğun olaraq da orada polis əməkdaşı tam qanuni olaraq mən xahiş edirəm, üzr istəyirəm. Heç bir orada obyekt açıq olmayıb, kamera görüntüləri var, hər birində sosial şəbəkədə. Orada onlayn satışa icazə var, heç onlayn satışda olmayıb. Elşad çay, normalda adi maska taxmayandı vətəndaş, onu cərimələmək üçün şəklini belə çəkirlər. Əgər belə bir qanun pozulusu olubsa, niyə qeydiyyat aparılmayıb kameralara? Adi, niyə qeydiyyat aparılmayıb? İddiaların təfərrüatları, təfərrüatları araşdırılır, təzyiqə məruz qalıblar, hansı formada olub, onun bütün hansının təfərrüatları araşdırılır. Bəs onların saxlandığı deyilən 8 nəfər sercan, 8 nəfərə qədər, onların kimliyi müəyyənləşdirilibmi? Xidmət aparan əməkdaşlar həmin saatlarda daxil olmuş məlumat əsasında həmin obyektə yaxınlaşırlar. Və məlum olub ki, saat 3-dən sonra olub, 4-də yaxın olub. 4-də yaxın olmayıb. 5 eşdib 21 dəqiqə cənab mayor. Mən sizə göstərəcəm. İndi videonu şəxsən özünüz baxacaqsınız. Bir dəqiqə mən özüm qaziyəm, ikinci qrup əlləyəm. Və orada da mən həmin hadisənin tam təfərrüatı ilə sizə danışa bilərəm. Bəli, mən orada olmuşam. 5-ə 21 dəqiqə işləmiş kamera görüntülərində saat var. Və obyekt heç bir halda açıq olmayıb, heç bir onlayn satışına söhbət edə bilməyib. Görüntülər əlimdədir bu dəqiqə. Göstərin, təqdim edin. İndi kamerada düşəcəyim, düşməyəcək. Düşəcək, təqdim edin. Təqdim edirəm, problem yoxdur. Konkret faktla tanış olaq. Özünüzü təqdim edin. Özümü təqdim edin. İmanov Orxan Səhxanoğlu, indi bəs gəmdə göstərəcəm sizə. Siz orada olmamısınız. Mən indi sizə göstərəcəm. Siz orada olmamısınız. Qazilərin obyektidir, qazilərin iş yeridir, qazilərlə bağlı müəyyən tədbirlərdə havadarlıq rolunda çıxış edən şəxsdir. Və biz dəfələrlə bu şəxslə, mən bu adamı şəxsən tanıyıram və dəfələrlə qarayaxma kampaniyalar davam edir, gördüyü üçün. Profaktik tədbirlər aparılıb, söhbətlər aparılmamak olunur ki, mən indi sizə vəsiqəmi də təqdim eləyəcəm, qazi adı altında dediyiniz cənab mayor. Heç olmasa polis adına ləkə gətirin, xayiş edirəm. Bir dəqiqə, siz orada olmamışsınız. Mən saat 6-ya işləmişdən, Sabuncu rayonun 13-ünü nömrəli polis görməsində. Buyurun, xayiş edirəm, buyurun. Heç bir halda bu şəxsin həmin... Buyurun, hörmətli jurnalistlər, buyurun çəkin, ikinci qrup əlləm. Sizə buyurun, baxın. Hansı döyüşdə bir yaralanmışsınız? Füzuli rayon ərazisində döyüşmüşəm, hərbi biletimi sizə göstərə bilərəm. Şəhadətnaməmi, hərbi hospitalın verdiyi şəhadətnaməni göstərə bilərəm.
bütün xanada yatmışam, onları size təqdim eləyəcəm. Şəxsən mən təqdim eləyəcəm, söz verirəm. Çünki Zərəm Ayar deyir ki, bu adam qazi deyil. Həmin hadisə baş verən, hadisə baş verən zaman siz şəxsən orada idiniz. Mən bəli, gəldim, həmin yox, hadisə baş verən zaman orada idiniz. Xeyr. Hadisə baş verib, ondan sonra biz məlumat alandan sonra 13-cü polis bölməsinə gəlmişik. Orada qazilərin döyüldüyü faktı kamerada polis rəisi də izləyib. Mən soruşdum, özü etiraf elədi. Naxriş Naziri sözçüsü bildirir ki, siz bir neçə obyektlərə havada alırsınız. Yalan məlumatdır. Xahiş edirəm bütün internet şəbəkələri. Xahiş edirəm Canan Mayar məlumatında qarayaxma kampaniyası aparır. Mən sözümü deyim zamanda. Mən deyirəm ki, əgər elə bir fakt varsa əllərində, buyursunlar, qoysunlar ortaya. Mən də həmin faktda əsasən cavabımı verim də. Yalanın qarı yapmağından, polis adamları ləkə gətirməklə deyil. Hadisə baş verən zaman axı obyektdə olmamış. Xeyr, o obyektdə mən necə ola bilərəm? Orada obyektdə 3 nəfər, 4 nəfər, 4 nəfər, toy, 4 nəfər oldu. Sonra kamera görüntüləri var. Bəli, kamera görüntüləri çıxarmışıq biz oradan. Gəlib kamera görüntülərində içəri giriblər, hamısını da görəcəksiniz. Bizdən çıxandan sonra yenə danışa bilərsiniz. Xeyr, cənab mayor deyir ki, bu adam qazi deyil, mən vəsiqəni çıxardıb göstərirəm. Deyir, bu adam başqa-başqa işlərlə məşğul olanlar polis əməkdaşıdırlar və onlar da gördü gəlcək. Olsun, keçin.